İndiyənə kimi dropshippinglə məşğul olduğum 1 il yarım müddətində 50-yə yaxın tədarükçüdən istifadə etmişəm. Amma indi görürəm ki, yeni başlayan dropshipperlərin bir çoxu AliExpress-dən istifadə edir, çünki orada qiymətlər ucuzdur. Məsələ burasındadır ki, AliExpress daxilində ucuz və keyfiyyətli tədarükçü tapsanız belə, onların kargo sürəsi təxminən 29-30 gündür. Yəni belə bir kargo müddəti ilə heç bir müştərini razı salmaq olmaz. Üstəlik son dövrdə müştəri məmnuniyyəti dropshippingin bütün sahələrində üst səviyyəyə çıxdığına görə artıq buna bir çarə tapmaq lazımdır. Elə isə təxmin edirəm ki, siz də tədarükçü axtarmaqdan yorulmuşsunuz, ona görə də bu videoda bu problemə son verəcəyik. Video daxilində ən çox istifadə olunan 4 tədarükçüdən bəhs edəcəyik və ən sondakı tədarükçünü təbii ki, ən yaxşısı seçmişəm, çünki mənim də ən çox istifadə etdiyim və ən çox məmnun qaldığım tədarükçü odur. Elə isə siz kanala abunə olmağı unutmayın, biz isə vaxt itirmədən başlayaq. İlk növbədə təbii ki, CJ Dropshipping-dən başlayacağıq, çünki adını ən çox eşitdiyiniz tədarükçü budur. CJ Dropshipping-i daha çox biz eBay üçün istifadə edirdik və burada ən çox trend olan məhsullar, ümumilikdə Çin bazarında olan, yəni AliExpress-də olan məhsulları görmək mümkündür. Üstəlik AliExpress-də olması ilə yanaşı, həmin məhsulları daha tez çatdırmaq üçün müxtəlif shipping xidmətləri də var idi. Elə isə burada hər hansı bir məhsulu almaq və yaxud satmaq istəyəndə birbaşa buradan məhsulun özünə daxil oluruq və shipping from hissəsindən warehouse seçməliyik ki, hansı warehouse-dan göndəriləcək. Daha sonra aşağı indikdə burada hansı platformaya göndərəcəyimizi görürük. Burada təbii ki Shopify və yaxud eBay seçə bilərsiniz. Hansı ölkəyə göndəriləcək bunu seçirik və hansı kargo vasitəsilə göndəriləcək bunu görürük. Burada basıb kargonun müxtəlif müddətlərini, qiymətlərini görmək mümkündür və sizə uyğun olan kargo hansıdırsa onu seçməniz mümkündür. Təbii ki, burada bizə 8-15 günlük bir kargo olması yaxşıdır, amma burada belə bir problem var ki, kargo qiymətləri əvvəlki nisbətən daha bahadır. Yəni, CJ Dropshipping yeni-yeni yarananda istifadə etdiyimiz müddətdə kargo qiymətləri çox ucuzuydu və daha sürətli şəkildə məhsulları ucuza göndərə bilirdi. Amma artıq qiymətləri bahalaşdırdığına görə çox güman ki, yetərincə artıq müştəri toplayıblar və ona görə də bu şəkildə göndərmək bizə sərf eləmir ya da zərərinə satmış oluruq. Rəqəbəti bəs edəcəyimiz bir tədarükçü Zendrop adlanır. Bu tədarükçü daha çox Shopify Dropshipping üçün istifadə olunur və burada da belə bir məsələ var ki, müxtəlif bir abunəlikdən birini seçdikdən sonra artıq avtomatik olaraq auto-fulfill özəlliyi nəticəsində sizə gələn sifarişləri Zendrop özü mağazadan görərək göndərmiş olur. Belə ki, təxminən 500 mindən çox məhsul arasından xoşunuza gələn məhsulu və yaxud satmaq istədiyiniz məhsulu seçirsiniz, mağazanıza əlavə edirsiniz və sifariş gəldikdə Zendrop avtomatik olaraq həmin məhsulları özü göndərir. Üçüncü bəhs edəcəyim bir tədarükçü Sourcing Box-dur. Bu tədarükçünün saytına daxil olanda aşağı hissədə hansı partnerlərlə işlədiyini görə bilirik. Məsələn, Shopify, Shoplaza, Yambi, hətta WooCommerce-lə işlədiyini görmək mümkündür. Sourcing Box-dan qeydiyyatdan keçdikdə belə bir panel qarşılayacaq sizi. Burada Orders, Income, Balance və Kredit olaraq bölünüb dashboard hissəsi və burada biz təbii ki, gəlirlərimizi, sifarişlərimizi, balansımızı və krediti görməyimiz mümkündür. Aşağı hissədə getdikdə burada Time and Shipping yeri var. Burada müxtəlif vasitələr var ki, məsələn, müxtəlif kargolar var. 8-16 günə çatdırır, 10-15 günə çatdırır, 8-15 günə çatdırır, 14-20 günə çatdırır və s. və önündə də qiymətləri mövcuddur. Daha sonra edəcəyimiz şey buradakı Marketplace hissəsinə daxil olmaqdır. Bura daxil olanda önümüzə bir çox məhsullar çıxır, həmin məhsulları görüb, müxtəlif özəlliklərinə baxıb və daha sonra istəyiriksə birbaşa import edərək öz mağazamızı seçə bilərik. Məhsulun aşağı hissəsində, daha doğrusu yuxarı hissəsində burada məhsulun qiymətini görə bilirik. Hansı qiymətə Çindən çatdırılacaq Amerikaya. Bunu görürük və 20-40 günə çatdırılacaq. Burada müddəti görürük və total qiyməti $16.92 olacaq. Bunu görmüş oluruq. Daha sonra buradan üzərinə basaraq bu hissədən müxtəlif dediyim kimi bayaqçı metodlardan birini seçmək mümkündür. Məsələn, deyək ki, biz dedik ki, məhsulumuz 8-16 günə çatdırılsın. Onda bunu seçməliyik. Seçdikdən sonra apply dedikdə qiymət artıq dəyişib $22.98 olmuş olur və ümumi qiymətə $16.88 əlavə çatdırma qiyməti olaraq əlavə olmuş olur. Təbii ki, burada da yenə add to import list olaraq öz import listinizə produktlarınızı əlavə edə bilərsiniz. Daha sonra bu hissədən gəlib import list hissəsinə keçərək oradakı məhsulları görərək birbaşa mağazanızı bağlayıb həmin mağazaya məhsulları göndərə bilərsiniz. Son olaraq söz verdiyim kimi ən razı qaldığımdan bəhs edəcəm, elə isə fulfillment.com-a baxmalıyıq. Fulfillment.com saytına daxil olduqda təbii ki, önəmli linkləri açıqlama hissəsində qeyd edəcəm. Burada aşağı indikdə birbaşa fulfillment.com saytı haqqında ətraflı məlumat görə bilirik və dropshipping üçün xidmətlər verdiyini görürük, Çindən birbaşa göndərdiklərini görürük. Aşağı hissədə indikdə Amazon FBA üçün bir servislərin olduğunu görə bilirik və müxtəlif növdə fulfillment xidmətləri, yəni tədarükçü xidmətləri həyata keçirirlər. Aşağı indikdə məhsul şəkilləri, gizli göndərimlər, yəni daha doğrusu private göndərim dedikləri, özəl göndərimlər və s. kimi şeyləri görə bilirik və ən aşağı indikdə mənim ən çox sevdiyim hissəni görürük. Burada həm Shopify, həm Amazon, həm eBay, həm WooCommerce, həm BigCommerce, həm də Magneto kimi şəbəkələrdə xidmətlərinizi, daha doğrusu sifarişlərinizi fulfill edə biləcək bir tədarükçünü görmüş oluruq. Və biraz daha aşağı indikdə təxminən
çatdırılmış paketləri 2 milyondan çoxdur bu arada. Gedilən yolu, çəkilən miqdarı, yəni məhsulların miqdarını və satisfied clients deyilən bizdən razı qalan klientlərin, yəni müştərilərin sayını görməyimiz mümkündür. Biraz daha aşağı indikdə ətraflı məlumat görmək mümkündür, amma ətraflı məlumatı mən vermək istəyirəm isə. Belə ki, ilk növbədə bu tədarükçünün ən yaxşı özəlliklərindən biri sürətli shippingin olmasıdır. İstəyirsinizsə bunu detallı şəkildə görə bilərik. Birbaşa burada biz shipping kodlarını əlavə edirik, daha doğrusu tracking kodları əlavə edirik və track dedikdə burada artıq həmin tracking kodunda olan fulfillment tərəfindən göndərilən trackləri, yəni məhsulları görə biləcəyik. Beləcə tracking kodları əlavə elədik. İndi isə hansı ölkədən, hansı ölkəyə, üstəlik hansı kargo vasitəsilə və neçə günə çatdırıldığını burada görmüş olacağıq. İlk kargomuz Çindən Amerikaya 3 günə çatdırılıb. İkinci kargo Çindən Amerikaya yenidən 4 günə çatdırılıb. Bu San Diego əyalətinə çatdırılıb. Daha sonra Çindən Amerika yenə 4 günə mövcuddur, Çindən İtaliya 8 günə mövcuddur, Çindən İtaliya yenə 7 günə mövcuddur və Çindən İtaliya 7 günə. Biraz daha aşağı indikdə Çindən İspaniyaya çatdırmaları var, bunlar da 6 və 7 gün olaraq dəyişir. Təbii ki, ilk növbədə bizim çoxumuz Amerikaya satış elədiyinə görə Çindən Amerikaya 3-4 günə çatdırılması həqiqətən də mükəmməldir. Demək olar Amazonun çatdırılması ilə rəqabət edə biləcəyi şəkildədir. Və bu da deməkdir ki, artıq Çindən ucuz məhsulları alıb daha sürətli şəkildə, təxminən Amazona bərabər şəkildə Amerikaya çatdırmanız mümkündür. Növbəti sevdiyim özəllik fulfillment daxilində keyfiyyətli və satılan məhsulların olmasıdır. Təbii ki, siz həmin məhsulları satdığınız bazarda, yəni Amerikada, İngiltərədə və yaxud eBay-də, Shopify-da hər hansı yerlərdə yoxlamaq istəyirsinizsə birbaşa fulfillment daxilindən çəkərək mağazanızda yoxlaya bilərsiniz. Bundan əlavə göndərilən bütün məhsullar anbarlarda yoxlanılıb daha sonra göndərilir. Çünki ola bilər ki, həmin məhsullar işləməsin, qırıq olsun və yaxud hər hansı bir hissəsi satışmasın. Onda bu cür məhsulu müştəriyə göndərmək təbii ki olmaz. Növbəti bir özəlliyi isə account manager olmasıdır. Yəni birbaşa siz orada bir account açdıqda sizə uyğun olaraq bir manager təyin olunur və bütün suallarınızı, problemlərinizi, hətta lazım olan xüsusi halları onunla danışıb həll etməyiniz mümkündür. Bu bizim işimizi xeyli sürətləndirmiş olur. Məsələn, hər hansı bir problem yarandıqda contact us hissəsinə əlaqəyə keçib, meyilləşib davam etməkdənsə birbaşa sizə öz olaraq ayarlanmış bir account manager ilə əlaqə saxlayırsınız və həmin account manager sizə nə etmək lazım olduğunu deyir və yaxud hər hansı bir probleminiz varsa onu həll etmiş olur. Bundan əlavə hər hansı bir probleminiz və yaxud şikayətiniz varsa və pulunuzu geri istəyirsinizsə, heç bir sual eləmədən, əlavə bir çətinlik yaratmadan ödənişinizi geri qaytarmış olurlar. Təbii ki, bu da müştərilərlə əlaqələri yaxşı saxlamaqdan ötürüdür. Elə isə əgər siz də fulfillment-dan istifadə etmək istəyirsinizsə, birbaşa açıqlamada verdiyim saytdan daxil olaraq buradan get a free quote deyirsiniz. Və daha sonra aşağı hissədə özünüzə uyğun məlumatları doldurmanız lazımdır. Burada adınız, mail adresiniz, nömrəniz, Skype ID-niz və əgər istəyirsinizsə WhatsApp-ınızı yaza bilərsiniz və hansı servisi seçəcəksinizsə, yəni dropshipping, Çindən göndərilmə, Amazon FBA, product şəkilləri, yəni məhsul şəkilləri və yaxud digital fulfillment xidməti. Bunu seçirsiniz və mesajınızı bura yazırsınız və get a quote deyirsiniz. Daha sonra onlar həmin Skype ID vasitəsilə və yaxud WhatsApp üzərindən sizlə əlaqə saxlayırlar. Öncədən hər hansı bir probleminiz varsa və yaxud nələri istəyirsinizsə onu tam dəqiq şəkildə öyrənirlər və sizə tam keyfiyyətli, sürətli shipping xidməti təklif etmiş olurlar. Elə isə qeyd etdiyim kimi açıqlamacı link vasitəsilə daxil olub fulfillment xidmətlərindən istifadə edə bilərsiniz. Beləcə artıq digər tədarükçülərdən, yəni sizə dropshipping, AliExpress kimi çox gec göndərən və yaxud baha qiymətə göndərən tədarükçülərdən qurtulmuş olacaqsınız. Elə isə bu qədər, növbəti videolarda görüşmək ümidi ilə sağlıqla qalın.